Herkese salam güzel kızlarım. Necəsiz? Yeni bir günə sizinlə başladım. Həmişə olduğu kimi havanı seyr edib evi səliqəyə saldım. Vaqif də artıq oyanmışdı. İkimizə də səhər yeməyi hazırladım və çay dəmlədim. Səhər yeməyini yedik və özümə vaxt ayırdım. Təbii ki də baxım təmiz saçdan başlayır. Saçımı yudum, ucları qurumasın deyə saç baxımı etdim. Bəs siz bilirsiniz ki, bununla bitmir. Dərinizin, dırnaqlarınızın və saçlarınızın gözəl olmağı üçün kolagen lazımdır. Mən də bunu yeni öyrəndim və dərhal sifariş etdim. Hər kəsin təriflədiyi və artıq 4 gündür içdiyim kolageni sizinlə bölüşürəm. Soruşacaqsınız ki, kolagen nə üçündür? Kolagen dərinin elastikliyini artırır və qırışların yaranmasının qarşısını alır. Saçların güclü və sağlam uzanmasını dəstəkləyir. Dırnaqların qırılmasının qarşısını alır və onları gücləndirir. Oynaq sağlamlığına dəstək olur, hərəkətliyi artırır. Mən 2 cür kolagen sifariş eləmişdim. Düşünmüşdüm ki, maya formasında kolageni qəbul eləyə bilməyəcəm, amma dadı və iyi çox gözəl olduğu üçün mənim üçün çox rahat oldu. Sifariş eləmək istəyənlər səhifəni qeyd eləyirəm.